Baş Dövlət Yol Polisi İdarəsi dünən Sumqayıt şəhər ərazisində 3 nəfərin ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi barədə məlumat yayıb. İdarədən verilən xəbərə görə, ötən gün təxminən saat 17:17 radələrində Bakı-Quba-Dağıstan sərhədi avtomobil yolunun Sumqayıt şəhəri Zeynalabdin Tağıyev qəsəbəsi ərazisindən keçən 43-cü kilometrdə Bakı şəhər sakini 1985-ci il təvəllüdlü Əliyev Seymur Fikrətoğlu Mercedes-Benz Y320 markalı 90 TF497 dövlət qeydiyyat nişanlı avtomobillə Quba rayonu istiqamətində hərəkətdə olarkən idarə etməni itirib və metal konstruksiyalara kəsməyə dəyərək avtomobili aşırıb. Qəza nəticəsində sürücü Əhmədov və sərnişinləri, həyat yoldaşı 1999-cu il təvəllüdlü Ələkbərova Fidan Mövsüm qızı və övladı 2021-ci il təvəllüdlü Əliyev Həmzə Seymuroğlu həyatlarını itirib. Qeyd edək ki, yol nəqliyyat hadisəsi zamanı həyatını itirən şəxslər həmin gün Qusar rayonunda dəm qazından zəhərlənərək ölən 5 nəfərdən ibarət ailənin yaxın qohumlarıdır və məlum səbəbə görə rayon istiqamətində tələsi yola düşüblər. İlkin ehtimala görə avtomobil yolda müəyyən olunmuş sürət həddindən yüksək sürətlə idarə edilib. Eyni zamanda yol örtüyünün həmin hissəsi nahamar olduğundan sürücü idarə etməni itirib və qəzanın qarşısını almaq mümkün olmayıb. Onlar heç biri təhlükəsizlik kəmərindən istifadə etməyib və hadisə nəticəsində avtomobildən kənara atılıblar ki, bu da həyatlarına son verib. Bir daha hərəkət iştirakçılarından xahiş edirik ki, yolda müəyyən edilmiş sürət həddinə riayət etsinlər və mütləq təhlükəsizlik kəmərlərini bağlasınlar. Faktla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 263.3-cü maddəsi ilə cinayət işi başlanılıb və araşdırma aparılır deyə məlumatda bildirilib.